Məşğulluq haqqında qanuna edilən dəyişiklik iş axtaranlar üçün yeni imkanlar yaradacaq. Bunu deputat Vüqar Bayramov deyib. Onun sözlərinə görə qanuna edilən yeni dəyişiklik özəl sektorda dövlət hesabına daha çox iş yerlərinin yaradılmasına xidmət edəcək. Sahibkar kvotadan əlavə iş yeri yaradan zaman artıq həmin iş yerlərinin maaşları, əmək haqları dövlət tərəfindən ödəniləcək. Və hər bir sahibkar üçün 15-ədək iş yerinin yaradılması və həmin iş yerlərinin dövlət tərəfindən əmək haqlarının ödənilməsi nəzərdə tutulur. Bu imkan verəcək ki, işçilərin sığorta fondunun vəsaiti hesabına dövlət tərəfindən özəl sektorda iş yerlərinin yaradılması mümkün olsun. Bu, təbii ki, iş axtaranlar üçün işlə təminat baxımından çox vacibdir. Onların işlə təmin olunmasına və onların maaşlarının dövlət tərəfindən verilməsinə imkan yaradacaq. Xüsusən də əmək bazarında daha çox tələb olunan ixtisaslar üzrə dövlət tərəfindən maaşların ödənilməsi həyata keçiriləcək. Bu zaman təbii ki, əmək bazarında tələb olunan ixtisaslar üstünlük veriləcək. Daha çox əmək bazarının tələbinin ödənilməsi üçün və xüsusən də daha aktiv olan istiqamətlərdə iş yerlərinin yaradılması mümkün olacaq. Bu baxımdan yeni dəyişiklik bir mənalı şəkildə iş axtaran vətəndaşlarımızın iş təminatına və onların daha qısa müddətdə məşğulluğun təmin edilməsinə imkan yaradacaq və bu dövlət tərəfindən artıq yeni formada məşğulluğun təmin edilməsi deməkdir. Qeyd edək ki, qanun layihəsinə əsasən Azərbaycanda kvotadan əlavə iş yerlərinin yaradılması qaydası müəyyən edilir.